Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin doğum günüdür. Möhtərəm Prezident İlham Əliyev vətənimizin bugünü və sabahı naminə həyata keçirdiyi möhtəşəm işlərlə xalqımızın dərin məhəbbətini və hörmətini qazanmışdır. O, öz fəaliyyətində vətəndaşlarımızın maraqlarını daima hər şeydən üstün tutur, xalqımıza ləyaqətlə xidmət edir, xalqa xidmətin ən yüksək nümunəsini göstərir. Möhtərəm Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan güclü, dinamik inkişaf edən, yüksək beynəlxalq nüfuza malik, qüdrətli dövlətə çevrilmişdir. Ölkəmizin xoşbəxt gələcəyi bugün onun əzmlə davam etdirdiyi quruculuq və inkişaf strategiyası ilə bağlıdır. Möhtərəm Prezident Ali Baş Komandan İlham Əliyev öz parlaq zəkası, yüksək liderlik keyfiyyətləri, cəsarətli, qətiyyətli mövqeyi, əsl sərkərdəlik məharəti ilə vətən müharibəsində qazandığımız şanlı qələbənin memarıdır. Əminliklə söyləyə bilərik ki, qarşıdakı illərdə də Azərbaycan möhtərəm prezidentimizin rəhbərliyi ilə özünün dinamik inkişafını davam etdirəcək və işğaldan azad olunmuş müqəddəs torpaqlarımız yenidən dirçələcək. Vətənimizin hər bir güşəsi çiçəklənəcəkdir. Hörmətli iclas iştirakçıları, icazə verin, doğum günü münasibəti ilə əziz prezidentimizi hamımızın adından ürəkdən təbrik edək, ona dəyərli fəaliyyətində yeni-yeni uğurlar arzulayaq.